Azerbaycan Respublikasında koronavirüs infeksiyasına 126 yeni yoluxma faktı qeydə alınıb. 142 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 3 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 233.770 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 228.299 nəfər müalicə olunaraq sağalıb. 3.209 nəfər vəfat edib. Aktiv xəstə sayı 2.262 nəfərdir. Ölkədə son sutka ərzində 5.438, hazırki dövrə dək isə 2.576.454 test aparılıb.